Ramilə birinin üstünə beşini də qoyub, keçmişdən Nərminlə aralarında yaşanan qalmaqallardan danışır. Qaynar-qaynar çayı dökmüşdü istəkana, suyu dadı, yana-yana dağ suyu necə olar? Atmışdı sifətimə. Buramın belə külü çıxmışdı, suluq zad atmışdı, xəstəxanaya zad atmışdılar. Mən də çıxdım dalıyca qaçı-qaçı, YouTube-da var, amma hamı elə bir ki, mən onu döymüşəm. Allah, qı çıtmam belə, mən burada elə heç kimə çıtmam deyilmiş. Yox, ben gələdim. Çıxdı çölə, bu da qaçırdı da, məndən qaçırdı. Qaranlıqdır, mən də gözüm görmür, qaranlıqda qüsürməyəm də. Tutdum belə əlindən saxladım, dedim ki, bu hərəkət edən qız mənim qabağımdan qaça bilməz. Deyən qabağına görəm, bu niyə eləmsən? Bu riski bir dənə belə ağzımın üstündən qaranlıqda görmürəm, ama gözləmədim onu, necə vurdu, dişlərim qanadı, dodaq partladı, oldu silikonda da, ağzım o belə gedirdi, necə şişmişdi. Allah qədər soruş, Eminlər, Nurlan, Elnur, şahiddirlər. Mən də indi qışqırıram ki, keçin də qabağımdan, and içirəm ki, mən bu insana barmağımla toxunmayacağım. Bir dənə keçin qabağımdan mənə desin də niyə dedim, neyə buradaydı. Rüzgün mən çöndüm elə Nərminə sözünü deyim ki, sən bu nə hərəkət, sən qadına yaraşmır da, bu nə tərbəksi sən edirsən, qışqıra bilərsən, hər şey sən əl qolmadı da. Bir də baxdım Renat, onun zalın qabağında qız sərir yerə, güya ürəyə getdi. Mənim üzümü, onda da Elmin adında oğlan var idi burada, müğənni idi. İlk həftədə o getdi də. Ayaqqabımı o giyindirdi mənə. Təsəvvürün, yağış necə yağır, torpaq, sel, su. Emin onda hələ cütülü gördü də, sevmədi birbirimizi. Emin mənim yaxasına belə sıxdı, bütün üstü başı belə qan su idi də. Yəni, qanına azaddan da xəbərimiz yoxdur. Sonra mən qanı görə də qorxdumca insan onda fikrimə gəldi ki, bəlkə indi bıçaq soxublar bir-birinə görməmişəm, ya bəlkə mənim sifətim uşaq dağılıb, minlə fikir gəlir, dağılıb. Xoşum, orada məni gətirdilər bura qədər. Mən bura 5 addım çatmış, nəyin qayıtıb elə deyir işində. Belə elədir. Ramilə getdi, Ramilə getdi, durdu ayağa. Sənimə artist yeri yıxılmağa. Mənimdən o halda, onun ürəyim ağrı ki, ürəyə gedib durdu.